Əşyaları ilə birlikdə 40 kvadrat metrdən ibarət super təmirli mənzil təqdim edirəm sizlərə. Mənzilimiz yerləşir Xırdalan şəhərində, Masazır dairəsi yaxınlığında. Bura mənzilimizin giriş hissəsidir. Girişdən daxil olarkən kerama granit olan hissələr isti döşəmədir. Sağda yerləşir sanitar qovşağı. Bütün aksesuarlarla təchiz olunub. Dəyərli izləyicilərimiz, mənzilimiz iki şəkildə satışa təqdim olunur. Bütün əşyaları ilə birlikdə dedikdə təkcə elektrik avadanlıqları mənzildən götürüləcək. Burada isə yerləşir yataq otağı. İkinci şəkildə isə evimiz təkcə mətbəx mebeli ilə satışa çıxarılır. Bütün əşyaları ilə dedikdə evimizin satış qiyməti 62 min manatdır. Bura qonaq otağıdır. Görürsünüz bu şəkildə çox səliqəli, gözəl bir təmiri var. 40 kvadrat metrdən ibarətdir, 2 otağa düzəlmədir. Burada isə mətbəx mebeli yerləşir. Təkcə mətbəx mebeli ilə evimiz satılarsa, evimizin satış qiyməti 57 min manat olacaq. Burada isə kiçik bir eyvan hissəsi var. Bina tam yaşayışlıdır, 7 mərtəbədən ibarətdir, mənzil yerləşir 5-ci mərtəbədə. Binada sürətli lift işlək vəziyyətdədir, bütün kommunallar fasiləsiz olaraq verilir. Bir daha qeyd edirəm, mənzilimiz bütün əşyaları ilə birlikdə satılarsa, o zaman mənzildən yalnız elektrik avadanlıqları götürüləcək. Bu halda mənzilimizin satış qiyməti 62 min manatdır. Təkcə mətbəx mebeli qalmaq şərti ilə satılarsa, evimizin satış qiyməti 57 min manatdır. Dəyərli izləyicilərim, 050-521-4188 nömrəsi ilə əlaqə saxlayırsınız. Buyurub gəlirsiniz bu və ya digər mənzillərimizə. Baxırsınız. Ətraflı məlumat üçün YouTube kanalımıza abunə ola bilərsiniz. Bizi Instagram və TikTokdan izləyə bilərsiniz. Bugünə bu qədər, növbəti çəkilişdə görüşərik.